Bugün paytaxtın Sabunçu rayonu ərazisində Xasmət Xadıyev adlı şəxs elektrik avadanlıqları mağazasında baş verən partlayış zamanı həyatını itirib. Şahidlərin bildirdiyinə görə mağazada yerləşən kondisioneri təmir etməyə gələn usta oksigen balonunun partlaması nəticəsində dünyasını dəyişib. Sabunçu rayon prokurorluğundan isə bildirilib ki, Xasmət Xadıyev Bakıxanov qəsəbəsində yerləşən elektrik avadanlıqları dükanına məxsus binanın damında kondisioner mühərrikini təmir işlərini görərkən qaz kislorod balonunun partlaması nəticəsində hündürlükdən yerə yıxılaraq vəfat edib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayət işi açılıb, iş üzrə istintaq davam edir.